Azərbaycan ordusunun hərbi qulluqçuları əsgərlər Məmmədov Fərid Əjdəroğlu və Abdullayev Firdovsi Mayıs oğlunun 3 mart 2022-ci il tarixdə Laçın rayonu ərazisində itkin düşmələri ilə əlaqədar Azərbaycan Respublikası Hərbi Prokurorluğunun İstintaq İdarəsində istintaqa aparılmış cinayət işi üzrə Babayev Təbriz Rasim oğluna Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 329.2.1-ci, 329.2.2-ci, 329.2.6-cı və 341.3-cü maddələri ilə Həməşəyev Talib Möhbət oğluna isə Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 341.3-cü maddəsi ilə ittiham elan edilmiş və iş baxılması üçün Füzuli Hərbi Məhkəməsinə göndərilmişdir. Füzuli Hərbi Məhkəməsinin 22 sentyabr 2023-cü il tarixli hökmü ilə Babayev Təbriz Rasim oğlu və Həməşəyev Talib Möhbət oğlu onlara elan olunmuş yuxarıda qeyd edilən maddələrdə nəzərdə tutulmuş cinayət əməllərini törətməkdə təqsirli bilinərək müxtəlif müddətlərdə azadlıqdan məhrum etmə cəzasına məhkum edilmişlər. Bir daha Allahdan hərbçilərimizə rəhmət, doğmalarına səbr diləyirik.